Salam, hər vaxtınız xeyir. Aran TV-nin xəbərlər proqramını izləyirsiniz. Xəbərləri sizə mən Səfərova Gəlar çatdıracağam. Prezident İlham Əliyev 8 mart Qadınlar Günü münasibətilə Azərbaycan qadınlarına təbrik ünvanlayıb. Dövlət başçısı bildirib ki, Azərbaycan qadını milli mənəvi dəyərlərimizin qorunub-saxlanmasında və nəsildən nəslə çatdırılmasına daim fədakarlıqlar göstərib. Xalqımızın hazırki mədəni simasının möhkəmləşdirilməsində xüsusi rol oynayıb. Prezident İlham Əliyev xüsusi vurğulayıb ki, Azərbaycan qadını milli dövlət quruculuğu işinin fəal iştirakçısı kimi müstəqillik illərindəki nailiyyətlərimizin zirvə nöqtəsində yüksəlməyimiz və parlaq qələbə sevincini yaşamağımızın naminə var qüvvəsini səfərbar edib. Azərbaycan qadınının müasir dövlətçiliyimizə ən dəyərli fəssi olan bu nəsil 44 günlük vətən müharibəsində şəhadəti ilə xalqımızın mübarizlik rəmzinə dönərək ümidləri tam doğruldu. Mən torpaqlarımızın müdafiəsi və işğaldan qurtarılması zamanı canlarından keçmiş igid övladlarımızın xatirəsini bir daha ehtiramla yad edir. Şəhid analarına və xanımlarına Döyüşlərdə sağlamlığını itirmiş hərbiçilərimizin ömürgün yoldaşlarına, xalq üçün oğullar böyüdən əskər analarına xoş arzularımı yetirirəm, deyə məktubunda bildirib. Bu saatə xəbərlərimiz bu qədər. Biz də Aran TV adından bütün xanımlarımızı təbrik edirik. Növbəti xəbərə qədər özünüzə yaxşı baxın, kanala abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Sağ olun bizləri astara və ləri kitablarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıçı vidadinin ballığını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.